125 deputat var bizdə parlamentdə. Onun böyük əksəriyyətini cəmiyyət ümumiyyətlə tanımır. İşin azalması vətəndaşın həyatına hansı formada təsir edəcək? Azərbaycan əhalisi, Azərbaycan xalqı çox bacarıqlı xalq. Öncə indi əsas gündəm mövzularından biri bu büdcə müzakirələri və büdcə sənədinin qəbulu ilə bağlıdır. Ümumi fikirlərinizi təxminən bildirmişsiniz, amma belə deyək, bu dəfəki büdcə nə iləsə fərqləndimi? Əslində müəyyən fərqlər var. Məsələn, bu ilin büdcəsinə nisbətən 2020-ci ilin büdcəsi təqribən 7,6% artırılır. Bu kifayət qədər ciddi rəqəmdir. Artımın əsas hissəsi də sosial xərclərə yönəlir. Bu da ciddi məsələdir. Amma bunun əvəzində, yəni hardasa xərclər artırsa, hardasa azalmalıdır. Çünki dövlət büdcəsinin elə böyük imkanları yoxdur ki, bütün xərclər birdən-birə artırılsın. Ona görə də ilk dəfədir ki, birdən-birə 23%-ə yaxın təmir tikinti xərcləri, investisiya xərcləri də azaldılır. İndi gələn il birdən-birə bu xərclərin 23% azaldılması İqtisadiyyatda növbəti pozitiv dalğaların yaranması ehtimallarını da azaldır. Eyni zamanda bu həm də bir iş yerlərinin azalması. Əlbəttə. Təbii ki, çünki bu infrastruktur layihələrinin icrası, yol, bina tikintisi, körpü tikintisi bunlar xeyli iş yeri idi. Bu iş yerinin azalması vətəndaşın həyatına hansı formada təsir edəcək? Və bu həmin şəxslərin özləri pensiya və müavinət almırlar. Və eyni zamanda işsiz qalırlar. Bax, sizcə həmin kəsim necə eləyəcək, həyatın necə olacaq? Və ən maraqlı və ən vacib suallardan biri də budur. Çünki təmir tikinti işləri, investisiya layihələri müvəqqəti də olsa çox sayılı iş yerlərinin yaranmasına səbəb olurdu. Yəni, layihələr ard-ardına gəlirdi, hər yeni layihə yeni iş yerləri yaradırdı və bu yeni iş yerləri insanların təminatında mühüm rol oynayırdı. İndi bu layihələrin azalması, xərclərin azalması təbii ki, iş yerlərinə də mənfi təsir göstərəcək və iş yerlərinin azalmasına səbəb olacaq. Hökumətin vizyonuna görə gələn il başqa qeyri-neft sahəsində ciddi irəliləyişlərin əldə olunması hesabına buradan işsiz qalan insanların işlə təmin olunması yönündə addımlar atılacaq. Düzdür, bunun bir yol xəritəsini biz görməmişik, nə gələn ilin büdcəsində də bu aydın görünmür. Amma ən azından bir siyasi bəyanatlar var bununla bağlı ki, qeyri-neft sektorunda əsasən aqrar sahədə, turizmdə, qeyri-neft sahəsinin, istehsal sahələrinin genişlənməsində bu insanları akumulə edib orada iş ilə təmin olunacaq. Amma əslində bu biraz çətin məsələdir. Mən düşünürəm ki, gələn ilin dövlət büdcəsində əsas hədəf olmalıydı və hökumət tərəfindən də bəyanatlar səsləndirilməliydi ki, kiçik və orta sahibkarlığı, özünü məşğulluqla bağlı ciddi bir proqram sənədi ortaya qoyulmalıdır. Yəni, işsiz qalan insanlar Azərbaycan əhalisi, Azərbaycan xalqı çox bacarıqlı xalqdır. İş görməyi sevir, özünə kiçik biznes qurmağı sevir və bunlara ciddi şərait yaradılmalıdır. Bunların ən böyük problemi vergi gömrük müəyyən dərəcədə dizayn olunub, indi az da olsa yavaş-yavaş normal fəaliyyətə başlayır. Düzdür, orada da rüsumlarla bağlı, vergi dərəcələri ilə bağlı növbəti addımların atılmasına ehtiyac var. Amma ən əsas problem kiçik və orta sahibkarlığın inkişafında əngəllər, bir inzibati əngəllərdir. Əsasən də regionlarda icra başçılarından tutun da kiçik məmurlara qədər biznesin işinə müdaxilədən söhbət gedir. Həm də onların uzun müddətli və aşağı faizli kreditlərə çıxış imkanları yoxdur. Gələn ilin büdcəsində o təmir tikinti və investisiya layihələri hesabına azalan iş yerlərinin və azalması ehtimal olunan iqtisadi aktivliyin hansı sahələrdə kompensasiya olunacağı açığı bu indiki büdcə layihəsində görünmür. Yəni, ümumiyyətlə, Milli Məclisdə götürəndə müzakirələr əksəriyyət bir olur. Sanki bir məsələ müzakirə olundu, qəbul olundu və hər hansı bir alternativ, belə ciddi fikirlər, təşriflər, yəni təxminən layihə necə gəlirsə elə də qəbul olunur. Bu, parlamentdəki bu müzakirə mühitinin olmaması ilə bağlı fikirlərinizi bildirərdiniz. Əslində, normalda parlamentdə ciddi fraksiyalar olmalıdır. Yəni, büdcə qəbul olunması məsələsi çox ciddi məsələdir. Ölkənin iqtisadi pasportudur, bir illik yol xəritəsidir, belə demək mümkünsə. Və normalda fraksiyalar olan və müzakirə ortamı olan parlamentdə hər fraksiya öz büdcə layihəsini təqdim edir. Və bunun üzərindən mübahisələr başlayır və bunun üzərindən
ciddi diskussiyalar olur. Bəzi ölkələrdə büdcə layihəsinin müzakirəsi ən azı 2-3 ay çəkir. Bizdə isə bəzi hallarda elə bir günə yekunlaşdırırlar. Hansı ki, mən o sənədin məcmusunu görmüşəm, 1000 səhifədən çoxdur büdcə məcmuası. Onu heç bir gün oxuyub bitirmək mümkün deyil, nəinki müzakirə edib qəbul etmək. Ona görə də ciddi formal xarakter daşıyır. Bu da ondan irəli gəlir ki, parlamentdə fraksiyalar yoxdur, parlamentin işlək qaydalarında ölkənin müxtəlif kəsimlərinin təmsilçiləri yoxdur, müxtəlif siyasi qrupların, sosial qrupların təmsil edə biləcək, onların sözlərini deyə biləcək insanlar yoxdur. Yəni, bu parlament çox köhnəli var. Amma belə bölgüyə baxanda, həm maliyyələşmə baxımından, həm belə rəsmi MSK-nın siyasına baxanda xeyli siyasi partiya var. O siyasi partiyaların müxalifət deyillərmi? Yox, məncə deyillər, açığın demək lazımdır. Ümumiyyətlə, Azərbaycanda bu tək mənim belə subyektiv fikrim deyil. Azərbaycanda parlament seçkiləri ilə bağlı ODİR-in, yəni Demokratik Təsisatlar İnstitutunun, Avropa Şurasının, Avropa Birliyinin və müşahidəçilərin çox ciddi iradları olub həmişə. Bizim parlament az qala müzakirə ortamı demək olar ki, yox səviyyəsindədir. Və parlamentə təqdim olunan tək büdcə layihəsindən getmir söhbət. Qanun layihələrinin də 95%-ə yaxını Prezident administrasiyasından daxil olur. Bəli, konstitusiyaya görə prezidentin və prezident administrasiyasının qanunvericilik təşəbbüs hüququ var. Bu lap yaxşı olsun. Heç bir problem yoxdur burada. Problem odur ki, deputatların təşəbbüsü yoxdur. Deputatların təşəbbüsünün olmaması nə ilə bağlı? Ya burada müstəqillik yoxdur. Əslində qanun konstitusiyaya görə konstitusiyanın hüququ var deputatın. Bax burada problem nədir sizcə? Problem normal, ədalətli, azad seçkilərin keçirilməməsidir. Rəqabətli seçkilərin bugünə qədər Azərbaycanda bərqərar olmamasıdır və cəmiyyətin müxtəlif maraq qruplarının təmsilçiliyinin qarşısının alınmasıdır. Söhbət ondan gedir və ora düşən, mən seçilmək sözünü dilə gətirməyə çətinlik çəkirəm, ora düşən deputatlar gələcəyini düşünür, öz seçicisini yox. Səhv buraxmaq istəmir, kimisə xoşuna gəlməyə qorxur ki, kimsə bundan xoşu gəlməyə bilər dediyi sözə görə buna cəzalandırıla bilər və gələn il o parlament, gələn növbəti seçkilərdə o parlamentə düşməyə bilər. Yəni, əslində bu çəkincəlik ondan qaynaqlanır. Əgər orada doğrudan da seçicilərin səsi ilə hər deputat arxasında 40 min seçicinin səsini hiss etsə, o təşəbbüskarlıq da olar və düşünər ki, bu təşəbbüskarlıq əksinə onun gələcək seçkilərində daha çox səs qazanmasına səbəb ola bilər, daha insanlar arasında daha çox hörmətinin qazanmasına səbəb ola bilər. Amma 125 deputat var bizdə parlamentdə. Onun böyük əksəriyyətini cəmiyyət ümumiyyətlə tanımır. Böyük əksəriyyətinin səs tonunu belə bilmir ki, onlar necə çıxış eləyirlər, hansı məsələlərə görə çıxış eləyirlər. Və Yeni Azərbaycan Partiyası ən böyük deputat sayına malik olan partiyadır parlamentdə də. Və məntiqlə bunların özlərinin ayrıca bir fraksiyası da olmalıdır. Fraksiya toplantıları keçirməlidir, qanun layihələrini, təşəbbüslərlə çıxış eləməlidir. Yeni Azərbaycan Partiyası klassik partiya kimi fəaliyyət göstərmir. Və bu fəaliyyət göstərməməsinin nəticəsindədir ki, parlamentə düşən digər partiyalarda, səhv eləmirəmsə 10-a yaxın partiya var, onlar da elə yap kimi davranırlar. Sanki yapın bir alt yapısı kimi davranırlar. Onun problem məhz təmsilçilik hüququnun məhdudlaşdırılmasıdır. Bu tanınmamaq barədə dediniz. Siz necə düşünürsünüz? Real partiya cəmiyyətdə kifayət qədər tanınırmı? Təbii ki, bu partiyanın icra katibi kimi və simalarından biri kimi təbii ki, mən deməliyəm ki, çox tanınır, hər yerdə tanınır. Təbii ki, bu tanınma məsələsində müəyyən problemlər var. Biz də istəyirik ki, daha çox tanınsın, cəmiyyət daha çox müzakirə eləsin, cəmiyyət daha çox fikirlərimizə çıxış imkanları əldə etsin. 5 il bundan öncəyə baxanda, nə bilim, 10 ildə yox, 9 il bundan öncəyə baxanda təbii ki, tanıtım səviyyəsi kifayət qədər yüksəkdir. Nəyə görə sual verdim? Çünki bura gələrkən təxminən bir 20-yə yaxın adamdan real partiyanı soruşduq. Heç kim tanımadığını bildirdi. Cəmiyyətdə də belə bir bəzən imiş var ki, real partiya intellektuallar belə deyək, klubu kimdir və bunların tərəfdarları da həmin o üst düzey müəyyən dairələrdir, müəyyən şəxslərdir. Bax, bu kontekstdə yanaşanda, baba, necə qiymətləndir? Azərbaycanda nə vaxt normal seçkilər, rəqabətli seçkilər keçiriləcəksə, partiyanın reytingi o zaman müəyyənləşəcək, istənilən partiyanın. İndi Azərbaycanda heç bir partiya çıxıb xalqın adından danışmağı doğru deyil. Xalqın təmsilçiliyi o vaxt bilinəcək ki, sən xalq arasında, seçicilər arasında nə qədər böyük reytingə maliksən və aldığın səs hesabına da xalqın adından, xalqın bir qisminin adından danışmağa imkanın və fürsətin yaranacaq, hətta hüququn yaranacaq. Realın əsas tərəfdarları susqun çoxluqdur.
Yəni əsasən cəmiyyətdə olan susqun çoxluqdur və bizim əhatə dairəmizdə onlara biz xitab edirik həmişə. Bunun arasında kiçik və orta məmurlar var, biznes çevrələri var, tələbələri var, universitet müəllimləri var, akademik çevrələrdə çalışanlar var. Yəni bunlar bizim hədəf qrupumuzdur. Bunlar çoxluqdur, amma bu gün susqun çoxluqdur. Bir də var səsküylü azlıq. Bu səsküylü azlıqla bağlı bəzən bizim də məsələn müəyyən fikirlərimizin toqquşmasını sosial şəbəkələrdə, mediada görmüsünüz. Və bizim bundan da kompleksə düşməyimiz mümkün deyil. Tanıtımla bağlı, sizin bu gün yaşadığınızla bağlı ola bilər ki, bəzən bəlkə də çəkiniblər, bəziləri müxalif siyasi partiya ilə bağlı hansısa bir fikir bildirməkdən çəkiniblər və sorğu keçirən uşaqlar, gənclərlə biz bu yaxınlarda partiya adından sorğu keçirmişdik. Çox maraqlı hadisələr danışdılar, hekayələr danışdılar ki, bax əlində qovluqla və yaxud da bir kağızla kiməsə yaxınlaşıb siyasi suallar verəndə insanlar ümumiyyətlə o məsələdən kənar olmağa çalışırlar. Bu da ölkədəki abuhavanın bir göstəricisidir. Ola bilər belə, amma mən sizə başqa bir şey də deyim. Səhərlər kofe içməyi xoşlayıram. Çalışıram ki, səhər bununla başlayayım və şəhərin müxtəlif yerlərində yaxşı kofe, dadlı kofe verən yerlər var. Elə vaxt olur ki, həftələrlə mən öz kofemin pulunu verə bilmirəm. Çünki sifariş verirəm, otururam kofe içməyə, kimsə pulu verir, gedir, heç kim də demir bu kimdir. Yəni, heç kim də bunu bəyan eləmir. Yəni, bu da var, bu da tanıtımın bir hissəsidir. Ya da regionlara getmişik, dəfələrlə olub ki, kafelərdə, çayxanalarda oturub çörək yemişik, ya çay içmişik, yaxınlaşıb, işçiyə yaxınlaşıb biz hesabı vermək istəmişik, deyiblər ki, hesab çatıb. Yəni, bu da var. Yəni, insanların tanıtımda və münasibətdə bu yanaşma da var. Çünki parlament seçkiləri gəlir və bizim əsas hədəfimiz parlament seçkilərində çox yaxşı nəticə göstərmək, o susqun çoxluğu heç olmasa məntəqələrə gətirməkdir. Qeyd etdiyiniz həm susqun çoxluğun aktivləşməsi, həm o seçkilərdə o qələbəni təmin etmək və eyni zamanda bugünə kimi də o problem olub müxalifətin üçün ki, o qələbəni qoruya bilməmək. Bunları qorumaq, yəni qorumaq üçün və buna nail olmaq üçün, o dəyişikliyə nail olmaq üçün hansı planlar və yaxud nəsə bir konsepsiyanız varmı ki, bu qısa müddət, yəni elə də çox, əslində çox bir il müddətinə, bir ildən az müddətə siz onu çatdırıb edə biləcəksinizmi? Bu seçkilərə bağlı hazırlıq bir neçə ildir hətta davam edir. Yəni, hətta mən sizə deyərdim ki, keçən ilin prezident seçkilərindən sonra biz parlament seçkiləri ilə bağlı müəyyən hazırlıqlarımızı başlamışdıq. Və İlqar Məmmədovun da həbsdən azad olunması daha da bizi rahatlaşdırdı və bu işlərin daha sürətlə getməsinə səbəb oldu. Artıq onlarla dairədən, indi dəqiq rəqəm deməyəcəm, çünki proses hələ davam edir, onlarla dairədən namizədlərimiz artıq müəyyənləşir. Bizim əsas hədəfimiz, ilkin hədəfimiz ən azı 70% seçicini seçkilərə gətirməkdir. Azərbaycanda bu günə qədər heç vaxt bu rəqəm olmayıb. Ən yaxşı halda 2003-cü ildə prezident seçkilərində böyük aktivlik müşahidə olunmuşdu. O da müstəqil beynəlxalq qurumların hesabatlarına görə təqribən 45-50%-ə yaxın olur seçicilərin aktivliyi. Yandan çox olmayıb. Və biz çalışmalıyıq ki, ən azı 70% seçkilərə gəlsin. Beynəlxalq müşahidəçilərin, yerli müşahidəçilərin və vətəndaş aktivliyinin nəticəsində konstitusiyanın bizə verdiyi bütün hüquqlardan istifadə edərək səsimizi qoruyacağıq. Və mən əminəm ki, bu seçkilər digər seçkilərdən fərqli keçəcək. Növbəti 2020-ci il seçkiləri hökumət üçün bir fürsətdir. Bu fürsəti qaçırsalar, nəinki Azərbaycan illərini itirəcək. Hətta Dağlıq Qarabağın itirilməsi ilə bağlı, real itirilməsi, hüquqi cəhətdən itirilməsi ilə bağlı sürəcə start verilə bilər. Yəni bu həm müxalifətin, həm hakimiyyətin bir ciddi məsuliyyətli davranışı üçün bir yol xəritəsi olmalıdır. Thank you.